Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdiri Fərid Mansurov tutduğu vəzifədən azad edilib. Bu barədə sözü gedən qurumdan rəsmi məlumat verilib. Bildirilib ki, Fərid Mansurov fəaliyyətini Bədən Tərbiyəsi və İdman Akademiyasında davam etdirəcək. O, Akademiyada idman işleri üzrə prorektor vəzifəsinə təyin edilib. Qeyd edək ki, Fərid Mansurov 2016-cı ildən Gənclər və İdman Nazirliyində İdman Şöbəsinin müdiri kimi çalışırdı. Xatırladaq ki, Fərid Mansurov 2004-cü il Afina Yay Olimpiya oyunlarında güləşin Yunan-Roma növündə ölkəmizə qızıl medal qazandırmışdı. Bundan başqa, Mansurov 2 qat dünya çempionudur. Fərid Mansurov Azərbaycan idmanının inkişafında göstərdiyi xidmətlərə görə Şöhrət Ordeni, Havelə Tərəqqi və Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik medalları ilə təltif edilib.